Erden onun dokunduğu yerler kopar bedeninden. Hisse hisse yoka çıkarsan Erden. Erden kayıt, ölürüm kimi okunar onu yazdığım birce. Salam necesem. Sıkılarsan, bilmezsen ara koyasan bundan hence ayrılığa. Görersen saçların onun ciğini üçün darıxır. Ayrılık sevgiye yok. Ölme daxildi, kızım. Bunu da öğrenmiştim uşaqlık ballarından. Gör ayrılığın üstünden necə bahis geçibi. Onun kokusu hələ də çəkilmir ballarından. Hərdən umulub gedersen. Burnunun ucu göynəyər tanış kokudan ötürü. Yağış yağar görersen ki, altında bir boş yer kalıb əlindəki dirin. Erden boynunu üşüdər onun aldığı şərfdə. Parmaqların əllərindən sır-sıra tək sallanır. Boş üsə də özgürər xatirələr astaca. Cədvəllərdə yazılar, mənfi, sənsiz dərəcə. Erden heç nə dəyişməz. Bir görüş yeri boyda boşluq qalar içində. Erden büdriyərsən, yıxılarsan. Xatirələrin yanından keçəndə.